Salam, hər vaxtınız xeyir əziz yuxusevər xalqım. Salam, məlikim 5-də artıq. Bugün sizi bir balaca yuxunuzdan oyatmaq qərarına gəlmişəm. Ona görə də müvəqqəti narahatlığa görə sizlərdən üzr istəyirəm. Abalam, uşaqım şirin-şirin yatıb da. Yat, balama, yat. Uşağı yuxudan oğar elədi də. Allah! Bugün sizə özünü buraxmış Milli Məclisin, özünü çoxdan buraxmış spikeri Oqtay Əsədovdan, daha dəqiq desək, Oqtay Əsədovun özü qədər ağır olan var dövlətindən danışacağım. Çayınızı süzüb ekrana yaxın əyləşin. Babat temalarımız var. Getdik. Çəkirik, fonoqrama. İlk olaraq yaddaşımızı təzələməklə başlayaq. Bu Oqtay Əsədovun kaprizi çoxlarını dəli edib də. Yox, kişinin öz kaprizlərini demirəm, kapriz striptiz klubunu deyirəm. Bu ilin əvvəlində Rusiya polisinin Moskvada Bakı küçəsi 29 ünvanında yerləşən obyektdə 2014-cü ildə keçirdiyi əməliyyatla bağlı məlumatlar ölkə gündəmini zəbt etdi. Yayılan məlumatlardan belə məlum oldu ki, həmin ünvanda yerləşən Kapriz adlı sauna striptiz klub Azərbaycan parlamentinin spikeri Oqtay Əsədovun ailəsinə məxsusdur, daha dəqiq desək xanımına. Səni yanasan qız! Təqdim olunan sənədlərdən də həmin obyektin Oqtay Əsədovun həyat yoldaşı Əsədova Zemfira Adil qızının adına rəsmiləşdirildiyi ortaya çıxdı. Daha dəqiqi, real bazar dəyəri 10 milyon 629 min ABŞ dolları və ya 70 milyon rus rublu təşkil edən striptiz klubun təsisçisinin Milli Məclisin sədrinin həyat yoldaşına məxsus Arizarum Group MMC olduğu məlum oldu. Rusiya polisinin Zemfir Əsədovaya məxsus klubda əməliyyat keçirməsinin səbəbi isə orada narkotik maddələrin satılmasına dair şikayətlər olub. Əməliyyat zamanı bu faktın təsdiqini tapdığı, hətta video çəkiliş aparıldığı, kütləvi informasiya vasitələri üçün reportaj hazırlandığı da məlum oldu. Amma hər kəsi düşündürən bir məsələ var idi. 2014-cü ildə baş verən bu hadisə cəmiyyətdən gizlədilərək niyə məhz 5 il sonra mediaya buraxıldı? Yəqin spiker kiminsə ayağını bərk bastalayıb ya da kiminsə dolyası çatmayıb. Təbii ki, Azərbaycan dövlətində statusuna görə 4-cü şəxs olan qanunverici hakimiyyətə rəhbərlik edən bir şəxsin ailə üzvlərinin başqa ölkənin paytaxtında dəyəri 10 milyonlarla ölçülən obyektləri hansı pulla və niyə alındığı, öz obyektində belə bir biabırçılıqların baş verməsinə nədən imkan verdiyi də ictimaiyyəti çox düşündürürdü. Gəl ki, ağay cənabları spiker Oqtay Əsədov lütf edib bir açıqlama vermədi. Daima ASTV-nin nümunə gətirdiyi dünya ölkələrində belə bir qalmaqal baş versəydi və bu həqiqət olmasaydı belə, spiker istifa verib öz mədəniyyətini nümayiş etdirərdi. Amma hardadır bizimkilərdir bu mədəniyyət? Bunlarda mədəniyyət yox, mədəniyyəti var, amma gözləri doymur ki, doymur. Allah gözünüzü doydursun, amma hamı susmadı. Milli Məclisin deputatı Fəzail Ağamalı özünü ağlamalı vəziyyətə salaraq, sanki Oqtay Əsədovun şəxsi vəkili kimi çıxış edərək bunları dedi. Oqtay müəllim spikerdir deyə onun ailəsi acından ölməlidir. Sahibkarlığın nəyi pistir? Fəzail müəllim, heç səndən soruşan oldu ayın neçəsidir? Sən qəllət belə söz verəndə danışarsan. Otur. Vallalıq eləmə. Hamı qeybdən mələklərin dövrəsində Oqtay Əsədovun çıxaraq bir açıqlama verməsini gözləyərkən vəziyyət riski dəyişdi. Çünki spikerin ailə üzvlərinin Moskvadakı əmlaklarına dair yeni sveji məlumatlar yayıldı. Belə ki, Moskvadan Zaur Əliyev adlı şəxsin Azadlıq infoya verdiyi məlumatlardan, göndərdiyi sənədlərdən və fotosübutlardan belə aydın oldu ki, spiker Oqtay Əsədovun ailəsi son bir neçə ildə Rusiyada daşınmaz əmlaka küllü miqdarda vəsait yatırıb. Zaur Əliyev bildirib ki, Zemfir Əsədovanın Moskvadakı hüquqi və sosial ünvanlarından biri də Triumf Palasda yerləşir. Triumf Palas deyilən yer Moskvada ən hündür yaşayış binasıdır. Daha dəqiqi, böyük bir kompleksdir. Həm də yalnız Rusiyanın deyil, Avropanın da ən yüksək yaşayış binasıdır. Çardağı ilə birgə hündürlüyü 214 metr, qülləsi ilə birlikdə isə 264 metrdir. Oqtay Əsədovu qınamıram, çünki artıq neçə illərdir ki, spiker postunda hamıya yuxarıdan aşağı baxdığı kimi, Moskvada da hamıya yuxarıdan aşağı baxmaq kimi bir adəti yaranıb. Avropanın bu ən hündür yaşayış kompleksindən bəzi sənədlərin əllərində olduğunu deyən müəllif bildirib ki, bu sənədlər Oqtay Əsədovun həyat yoldaşı Zemfir Əsədovanın bu binada
iki lüks mənzilin sahibi olmasını təsdiq edir. Bunlardan birinin dəyəri təxminən 2-2,5 milyon dollardır. O birinin dəyəri isə 5-6 milyon dollara qədər yüksək ola bilər. Məsələ burasındadır ki, bu kompleksdə mənzillərin sahib mərtəbə yüksəkliyinə görə dəyişir. Nə qədər hündürdədirsə, o qədər bahadır. Zenfira xanımın aldığı mənzillərdən biri Triumf Palace-ın 12-ci mərtəbəsində yerləşən 65 nömrəli mənzil, o biri isə 37-ci mərtəbəsində yerləşən 372 nömrəli mənzildir. Amma adamın gərək bahalı evi olduğu kimi babat da quruq olsun. Əsədovların binadakı qonşuları da məşhur simalardır. Triumf Palace ünvanını seçən spiker ailəsi əlbəttə aristokratiyanı nəzərə alaraq bunu edib. Atalar necə deyib? Ev alma, qonşu al. Zenfira xanımın qonşuları kim ola? Azərbaycan Respublikasının əməkdar artisti Röya Ayxan. Nə? Röya? Əşin nə Röya? Məşhur aktyor Alek Tabakov, müğənnilər Maksim, Dima Bilan, Topulduz, Lalita və başqaları. Məlumatda mənzillərdən birinin quruluşu barədə də məlumat verilib. 65 sayılı mənzilin pəncərləri üzü kremlədir. Pəncərələr döşəmədən tavana qədərdir, çox otaqlıdır, 250 kvadrat metr sahəsi var. Mənzildə fitness və kitabxana, spa otağı, hətta kinoteatr belə var, yeri gəlmişkən. Oqtay müəllimin bu kinoteatr azarının hardan gəlmə olduğunu anlamaq olur. Onun Bakı ətrafındakı bütün rezidensiyalarında kinoteatr mütləq və mütləq nəzərə alınır. Mənzildə böyük salonun bir divarı boyu dünyanın məşhur şərab markalarından biri olan Petrus nümunələrindən ibarət kolleksiya düzülüb. Şahidlərin dediyinə görə spikerin bu Triumf Palace-dakı 65 saylı Xudmani Kasıbyana mənzilinin mebel təchizatına təxminən 1,2 milyon dollar xərclənib. Mənzil barokk üslubunda işlənib, eynən bizim evdəki kimi. Məlumatda həmçinin o da bildirilir ki, Əsədovlar Rusiyada böyük biznes imperiyası qurublar. Townhouse-lar, kateclər, mənzillər, dükanlar, avtoyuma mərkəzləri, striptiz klublar, saunalar, restoranlar və s. və ilaxır. Əsədovların Türkiyədə, Avropanın bir neçə ölkələrində milyonluq mülk və biznesləri də var. Öz fəaliyyətiniz elə bundan ibarətdir? Yox canım! Qeyd etdiyimiz kimi, spikerin ailə var dövləti ta Avropaya qədər gedib uzanır. Spiker Oktay Əsədovun kürəkəni, medianın ulduzuna çevrilmiş Mehman Qocayevin Londonun ən bahalı bölgələrindən olan St. John's Wood-da 1 milyonluq penthouse üzə çıxıb. O bölgədə ki, orada ölkənin ən zəngin milyarderləri, məşhur aktyorları və pop divaları yaşayır. Qaypapadan geri qalma prinsipi burada da işləyib. Həmin mülklə bağlı sənəddə bildirilir ki, penthouse-un alınması üçün Goldbeck Investment şirkətinə 1 milyon funt vəsait ödənilib. Əmlakın alınması tarixi Mehman Qocayevin doğum günü ilə üst-üstə düşür. Hər ikisi yanvar ayının ikisi. Bunları da Moskvadan Zaur Əliyev adlı şəxs ictimailəşdirdiyi araşdırmasında yazır. Onun verdiyi məlumatdan, paylaşdığı sənəddən belə aydın olur ki, spiker Oktay Əsədovun ailəsi yalnız Rusiyada deyil, başqa ölkələrdə də daşınmaz əmlaka külli miqdarda vəsait yatırıb. Müəllif iddia edir ki, Londondakı 1,2 milyon funtluq, təxminən 2,5 milyon manatlıq penthouse-u Mehman Qocayeva doğum günündə qaynanası Zenfira Əsədova hədiyə edib. Adamın belə qaynanası olar. Bax, mına deyərəm, yıxılan öldürəcək. Əslində, Mehman Qocayevin Londonla heç bir biznes əlaqəsi olmamalıdır. Çünki istehza doğuran məqam odur ki, Mehman Qocayev Azərbaycanda yüksək vəzifə tutur. O, indi Bakı şəhər prokurorunun mavinidir. Qeyd olunan faktın Əsədovların bütün dünyada əmlak sahibi olduğunu göstərməsi, bu həm də Azərbaycan iqtisadiyyatının etibarlı olmamasını göstərən faktdır. Parlamentin rəhbəri də heç bir əlaqəsi olmayan ölkələrdə daşınmaz əmlak almağa girişibsə, ümidini rəhbərlik etdiyi ölkədən kəsib deməkdir. Yazıda Mehman Qocayevin bahalı avtomobillərinin də olduğu vurğulanır, bildirilir ki, o hər zaman həmkarlarını bahalı avtomobillər kolleksiyası ilə heyrətləndirib. Formula 1-dən ilhamlanan Mehman Qocayev çox bahalı, yüksək sürətli avtomobillərə meyillidir. Onun adətən böyük mühərrikli 200 min avro dəyərində olan Audi A8L WW12 idman maşını ilə gəzən görürlər. Mehman Qocayevə məxsus 10 SS500 nömrəli avtomobil tez-tez prokurorluğun maşın parkında görünür. Müəllif eyni zamanda Mehman Qocayevin zamanında keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudov və onun ailə üzvləri arasında tez-tez göründüyünü də iddia edir. Amma bu da son deyil. Bu günlərdə Oktay Əsədovun ailə biznesi haqqında yeni məlumatlar jurnalist Cavanşir Həsənlidən gəldi.
Son məlumatda deyilir ki, Milli Məclisin spikeri Oktay Əsədovun qardaşı oğlu Cavid Əsədovun sahibi olduğu bildirilən Araş Medical Company MMC 9 ildə 250 milyon manatlıq tender udub. Araş Medical Company 9 il ərzində 366 tender udub ki, bu satın almaların əhəmiyyətli hissəsi Səhiyyə Nazirliyinə məxsusdur. Buradan belə nəticəyə gəlmək olur ki, iki adaş verib əl-ələ girişiblər büdcəni darmadağın eləməyə. İki adaş deyərkən, Cavid Əsədovla Cavid Qurbanovu demirəm, Oktay Əsədovla Qara Gün səhiyyəmizi Qara Günə qoyan Oktay Şirəliyevi deyirəm. Vergilər Nazirliyinin reyestr məlumatlarına görə Araş Medical Company 22 iyun 2011-ci ildə dövlət qeydiyyatına alınıb. Lakin MMC artıq 2010-cu ildən tender müsabiqələrində iştirak etməyə başlayıb. Nizamnamə kapitalı 2000 manat olan MMC-nin hüquqi ünvanı Bakı şəhəri Nəsimi rayonu Abdülvahab Salamzadə küçəsi ev 26-da yerləşir. Araş Medical Company-nin qanuni təmsilçisi isə Məmmədov Kamran Abidoğludur. Açıq mənbələrdə Kamran Məmmədovun adına yalnız Zoom Info axtarış sistemində rast gəlinir. Burada o, Araş Medical Company-nin direktoru kimi təqdim edilib. Lakin mediada MMC-nin faktiki sahibinin Cavid Əsədov olması haqda çoxsaylı materiallara rast gəlinir. 2014-cü ildə Cavid Əsədovun adı Elnur adlı şəxsin törətdiyi dələduzluq əməllərində də hallanırdı. Həmin vaxt yayılan məlumatlarda bildirilirdi ki, Elnur yüksək vəzifəli şəxslərə məxsus şirkətlərdən iri məbləğlərdə pul alaraq ölkəni tərk edib. Bu məsələdə deputat Elmir Axundovanın oğlu Həbib Axundovla yanaşı Cavid Əsədovun da figurant olduğu iddia edilirdi. Sonradan isə hər iki şəxsin əslində zərər çəkən olması barədə məlumatlar yayıldı. Qayıdaq Araş Medical Company-ya. Mən həmin tender siyasını, yəni 250 milyon manatlıq tender siyasını sizin üçün səsləndirməyə cəhd etmək istəyirdim. Amma fikrimdən yayındım. Çünki tam olaraq 40 səhifəyə yaxın müəssisənin adlarını eşitməyə nə sizdə səbr olar, nə məndə. Odur ki, maraqlananlar və səbri çatanlar üçün sonda bu siyahını ekranda göstərəcəyik. Oktay Əsədovun yavəri Akif Təvəkküloğlu mediada açıqlama yayaraq bildirdi ki, sən demə Oktay müəllimin belə bir qardaşı oğlu yoxdur. Maraqlıdır, nəcə Fəzail Ağamalı heç nə demədi. Yəqin başı Milli Məclisin növbədən kənar seçkilərinə qarışıb. Biz də daim qarşı tərəfin mövqeyini işıqlandırmağa hazır media qurumu kimi Oktay Əsədovun bu barədə fikirlərini işıqlandırmağa hazır olduğumuzu bildiririk. Amma onun özündən, yavərlərindən deyil. Almış yanına iki yaverini. Kendine bir dünya kurmuş orada. Məsələnin maraqlı tərəfi ondan ibarətdir ki, Azərbaycanın analarının və körpələrinin uşaq pulunu verməyən, qanunla dövlətin himayəsində olmalı olan körpələrə qarşı sanki Alman nasistləri kimi qəddarlıq göstərən bu məmurların bu qanunsuz əməlləri hələ də cəzasız qalır. Bilirsiniz niyə? Çünki biz xalq olaraq yatmağı xoşlayırıq. Biz xalq olaraq yuxunu çox sevirik. Biz yatmasaq da özümüzü yatmış kimi göstərməyi çox sevirik. Çünki ayılaraq həqiqətin gözünə dik baxıb, qorxaq görünməyimizdən qorxuruq. Ayılın. Hələ ki, gec deyil, ayılın demək istərdim, amma nə özümə əziyyət verim, nə sizi yuxunuzdan ogar eləyim. Narahat elədim sizi. Üzürlü sayın. Yuxunuz şirin olsun. Qoy yataqdır. Yaxşı da, nə olub?